çalışırlar. Gəldik çatdıq başqa bir önəmli məsələyə. İşdən çıxarma ilə bağlı bir maraqlı mesajımız var. Daha doğrusu sujetim o qədər. Əslində o da mesajdır. Yəni orada müəyyən fikirlər var. Bəli, hansı halda işdən çıxarıla bilər və işdən çıxaq haqsız yerə işdən çıxarıldığını düşünənlər nə etməlidir? Bir insan həmişə öz işini belə deyəndə ən yaxşı şəkildə görməyə məcburdur. Müdirdən də asılı olan şey odur ki, yəni biraz anlayışlı olmaq ki, yəni qarşısındakı da yəni müəyyən bir ehtiyacı var da hər halda orada işlədiyinə görə. İşçi özü işini düzgün yerinə yetirirsə, onu çıxartmağa haqqı yoxdur. Əgər səhvi də varsa, onun bir səhvi heç olmasa bağışlamaq olar. Müdir ürəyi istədiyi vaxt işçini işdən çıxara bilməz. 2019-cu ildə 88 işçinin əmək müqavilələrinə qanunvericiliyin tələbləri pozulmaqla xitam verildiyi müəyyən edilib. Aparılan tədbirlər nəticəsində həmin şəxslər əvvəlki iş yerinə, yerlərinə bərpa edilmişdirlər. Əmək məcəlləsində konkret şərtlər göstərilib ki, yalnız həmin hallarda əmək müqaviləsinə xitam verilə bilər. Məsələn, əmək məcəlləsinin 70C bəndi var, əmək müqaviləsinin şərtlərinin yerinə yetirməməsi ilə bağlı. Attestasiyadan keçmədikdə, attestasiya komissiyasının rəyi əsasında, işçi sınaq müddətində sınaqdan keçmədikdə, əmək şəraitinin şərtləri dəyişdikdə və s. Yəni, bu hallar var ki, işə götürənin təşəbbüsü ilə əmək müqaviləsinə xitam verilə bilər. Bundan başqa müəssisədə ixtisarlar zamanı da əməkdaşın işdən çıxarılması mümkündür. Bu halda öncədən ona xəbərdarlıq edilməli, yeni iş yeri tapması üçün şərait yaradılmalıdır. İşçi əvvəlcədən xəbərdarlıq olunubsa ki, ona rəsmi xəbərdarlıq edilibsə ki, sənin əmək müqavilənə bu səbəblərdən imtina verilə bilər. Bu halda işçi həmin işçiyə həftədə bir dəfə işin icrasından azad olunma icazəsi verilir ki, o burada da məqsəd onun iş axtarmasına kömək etməkdir. Qanunsuz halda müqaviləsinə xitam verilən əməkdaşın işi bərpa edilir. Bununla da bitmir. Hətta ona qanunsuz işdən azad olunduğu günlərində maaş ödənilməlidir. 6 ay sonra, məsələn, deyək, məhkəmə bütün instansiyalarını keçirib, məsələn, deyək, məhkəmə apellyasiya instansiyası onun işə bərpası ilə bağlı qərar qəbul edir və bu qüvvəyə minib. Bundan sonrakı dövr üçün onun orta əmək haqqı bütövlükdə ödənməlidir işə götürən tərəfindən. İş şəraitinin dəyişməsindən bağlı, əgər işçi işdən azad olunursa, bu halda onun aylıq, orta aylıq əmək haqqının iki misli qədəri. Əgər işçi mülkiyyətçinin dəyişməsi səbəbindən onun əmək müqaviləsinə xitam verilirsə, bu halda minimum 3 aylıq, orta aylıq əmək haqqı ona ödənilir. Eyni zamanda qanunvericilikdə göstərilir ki, əgər işçi müddətli hərbi xidmətə gedibsə, hamiləlik və doğuşa görə məzuniyyətə çıxıbsa, işə götürən onun iş yerini, vəzifəsini saxlamalıdır.